Selamun aleyküm YouTube kanalımız izleyicileri. Bugün size Zabrak Mühendisliği yolunda iki soft torpağın içində dörd otaqlı tam təmirli həyat evini təqdim edirəm. Ev yerdən kürsülüdür. Qoşağa daşlan dikilib. Evdə su, ışık, qaz daimidir. Kombi sistemi var. Bu evin balkon hissəsidir. Balkondan mətbəxə, mətbəxdən balkona keçmək olur. Evin həyətinə 3-4 maşın rahat yerləşir. Daxil olaq evə. Bu evin koridorudur. Yer isti poldu. Koridordan mətbəx isti poldu. Burayı da hamam tuvaletidir. Aksesuarları koyulub. Burayı ben birinci yatak otağıdır. Yer laminatdır. Burayı ben ikinci yatak otağıdır. Evin koridorunu buradan da göstereyim size. Burayı ben üçüncü yatağı otağıdım. Evi de üç yatağı otağı, bir zal var. Daxil olarak zala. Burada evin zalıdır. Deməli dostlar, ev hakkında size bir de məlumat vereyim. Ev Zabrat Məhəmmədi yolundadır, kopçalıdır, dörd otaqdır. İki sol torpağın içində dikilir. Burada evin mətbəxidir. Evin qiyməti 80.000 manatdır. 80.000 manat. Real alıcıya qiymətli indirim olmayacaq. Videonu bəyənin, kanalımıza abunə olmağı unutmayın.